Hər kəsə salam. Bu gün sizə bambuk parketləri haqqında məlumat verəcəm. İlk öncə yolka formaları haqqında məlumat verim. Sən bir dənə buradan çək. Yolka formalarının 20-yə yaxın rəng çeşidi var. Bunları çək. Buradan dayan, bunları çək, hamısı düşsün. Eni 10 santıdır, uzunluqları 60 santı, 20-yə yaxın rəng çeşidi var. İstədiyiniz rəngdə var, evinizin dizaynına uyğun gəlib istədiyiniz rəngi seçə bilərsiniz. Hazır laklı formadadır, Çindən gəlir və hər birinin qalınlığı 15 millidir, yəni sant yarım qalınlığı var. 20-yə yaxın rəng çeşidi var. İstədiyiniz rəngi gəlib mağazadan seçə bilərsiniz. Bunların düz formaları da var. Düz formalarını indi göstərəcəm. Məncə düz formalarını da çək. Bunlar da bambukun düz formalarıdır. Bunlar da eyni ilə eni 13 santıdır. Eni 13 santıdır, uzunluğu 102 santı, qalınlığı 15 millidir. Sant yarım qalınlığı var. Bunun da yenə 20-25 cür rəng çeşidi var. Bir də hamısını opşu götür. Çindən hazır laklı formada gəlir. Hazır laklı formadadır. Satış üçün səhifədəki nömrə ilə əlaqə saxlaya bilərsiniz. Mağazaya buyurub endirimdən də yararlana bilərsiniz.